Sağlam Yaşam kanalına hoş geldiniz. Videoya keçməzdən öncə, bu faydalı məlumatdan daha çox insanın xəbərdar olması üçün kanalıma abunə olmağı, bəyənməyi və yeni videolardan daha tez xəbərdar olmaq üçün bildirişləri aktiv etməyi xahiş edirəm. Ramazan ayında ruhən və fiziki sağlam olmaq üçün vərdiş etdiyiniz qidalanmadan ayrılıb, yemək içməyinizə ciddi fikir verməlisiniz. Uzun müddət ac qaldıqdan sonra, İftar süfrəsində ağır yeməklərin olması, yetərincə maya qəbul edilməməsi, insulinin aşağı düşməsi nəticəsində plansız şəkildə şirniyyat qəbulu, pilənməyə və kökəlməyə səbəb olur. Sahurda nə qədər çox yeyərsəm, bir o qədər gec acaram. Düşüncəsi yanlışdır. Sahur və iftar arasında bir və ya iki ara payların olması mütləqdir. Burada önəmli olan çox yemək deyil, vücudu tox tutacaq və tez acımağı önləyən vitamin və minerallarla zəngin olan qidalar qəbul etməkdir. Yeməyə, şorba, qatıq, dolğa, salat kimi yüngül yeməklərlə başlamaq lazımdır. İftarda həzimsizlik və şişkinlik şikayətlərinin olmaması üçün yeməyə salatlarla başlamaq, 10-15 dəqiqə sonra əsas yeməyə keçmək lazımdır. Sahurdan əlavə gün ərzində bir dəfə iftarda yemək yeyildiyi üçün qida çeşitliyinə fikir vermək lazımdır. İftarda bugün tərəvəz yeməyi yeyilibsə, digər gün ət və ya quru paxlallardan hazırlanmış yemək qəbul edilməlidir. Sahuru buraxmayın. Səhər yeməyi, qəhvaltı günün ən önəmli payıdır. Sahur erkən səhər yeməyi kimi qəbul edilməlidir. Gün ərzində yorğunluq, halsızlıq, aclıq və susuzluq kimi hallarla qarşılaşılmaq üçün sahurda nahar edilməlidir. Sahurda iftara qədər asan həzm edilə bilən, tox tutan, proteinlə zəngin qidalara üstünlük verilməlidir. Süd, yumurta, az duzlu və ya duzsuz pendir, xiyar, pomidor, göyərti, fındıq, qoz, badam kimi çərəzlər və tam buğdalı çörək yemək, şorba, ayran, şəkərsiz və ya az şəkərli kompotlara üstünlük verilə bilər. Sosiska, kalpasa, bastırma, qızartma yeməklər, qovurma kimi istiotlu, ədviyyatlı, unlu və yağlılığı çox olan qidalardan uzaq durulmalıdır. Tez-tez yeməkdən uzaq durun. Qidanı asta-asta qəbul edin. Beynə doyma ilə bağlı siqnal 10-12 dəqiqə ərzində gedib çatır. Sürətli yemək daha çox qida qəbuluna və həzm sisteminin həddindən artıq yüklənməsinə səbəb olur. Ona görə də az-az və tam çeynəyərək qidanı qəbul edin. Lifli qidalar yeyin və bol su için. Ramazan ayında qəbz olmamaq üçün meyvə və tərəvəzlər, paxlalı bitkilər, tam taxıllı məhsullar, çərəzlərə üstünlük verin. Bol miqdarda maya qəbulu da qəbizliyi önləyir və həzm sisteminin yüklənməsinin qarşısını alır. Çay, qəhvə, kola, kafein tərkibli içkilər bədəndən daha çox su ifrazına səbəb olur. Bu da vücudun qurumasına və susuzluğun artmasına səbəb olur. Ona görə də belə içkilərdən uzaq durun və sadəcə sadə su için. Yeməklə birlikdə çay və qəhvə içməyin. İftar süfrəsində yeməklə birlikdə çay və qəhvə içmək yeməklərdən alınan vitamin və mineralların vücuda sorulmasını əngəlləyir. Ona görə də çay və qəhvəni yeməkdən ən azı 45 dəqiqə sonra için. Ramazan süfrəsinin ən sağlam qidası olan xurma həm şirin yemək istəyini bastırır, həm də tərkibində yüksək miqdarda lif qəbizliyi önləyir. Unlu məmulatlardan, xəmir yeməklərindən uzaq durun. İftarla sahur arasında ara paylarda şəkərli, şərbətli, yağlı qidalar əvəzinə südlü, meyvəli şəkərsiz, az şəkərli kompot için. Meyvə yediyiniz günlərdə şirniyyat, şirniyyat yediyiniz günlərdə meyvə yeməyin. Bununla da çəkinizə nəzarət edin. Yemək yedikdən ən az 30 dəqiqə sonra yatın. Ramazan ayında mədədə qıcqırma, köp, mədə yanmasından qorunmaq üçün qəhvə, kakao, şokolad, yağlı, tomatlı, keçuplu, ədviyyatlı yeməklərdən uzaq durun. Sahurda və iftarda yemək yeyən kimi yatmayın. Yemək yedikdən ən azı 30 dəqiqə sonra yatmağa diqqət edin. Şəkər, xroniki bağırsaq, hamilə və ürək-böyrək xəstəliklərinin, xüsusilə hər gün dərman içmək məcburiyyətində olan xəstələrin oruç tutmasının sağlamlıq baxımından təhlükəli olduğu məlumdur. İftardan 1-2 saat sonra 30-40 dəqiqə yürüşə çıxmaq həzmə kömək edəcək. Kanalımın dəyərli izləyiciləri,
Bu faydalı məlumatdan daha çox insanın xəbərdar olması üçün kanalıma abunə olmağı, bəyənməyi və yeni videolardan daha tez xəbərdar olmaq üçün bildirimləri aktiv etməyi xahiş edirəm. Yeni videolarda görüşənə dək.